Ağsu Kürdəmir Bəhrəmtəpə avtomobil yolunun Ağsunun Qaraqoyunlu kəndindən keçən hissəsində baş verən qəzada 10 nəfər xəsarət alıb. İlkin məlumata görə hərəkətdə olan 2 minik avtomobilinin toqquşması nəticəsində maşınlarda olan sürücü və sərnişinlər xəsarət alıblar. Müxtəlif dərəcəli bədən xəsarətləri alan 10 nəfər xəstəxanaya çatdırılıb. Qəzada xəsarət alanların kimliyi bəlli olub. Report yazır ki, onlar Ağsu sakinləri VAZ-2107-nin sürücüsü 32 yaşlı Abdiyev Malik Səlimoğlu, hər iki avtomobilin sərnişinləri 33 yaşlı Osmanlı Afaq Nizaməddin qızı, 63 yaşlı Qurbanova Nəzakət Alməmməd qızı, 65 yaşlı Abbasov Kamil Musaxanoğlu, sürücünün 7 yaşlı qızı Abdiyev Səma Malik qızı, 57 yaşlı Abbasova Gülüş Salman qızı və 31 yaşlı Abdiyeva Afət Nizaməddin qızıdır.